Mən kasıbam, bilirəm. Kasıb balasıyam. Kasıb gəlib öyündən tutub aparırsınız, müharibiyə gedir, kasıb gedir canla başdan şəhid olur, vuruşur, qazı olur, olur. Bu boy dövlət, hökumət, Azərbaycan hamısı bu boydan var dövlətə. Mənim ki, mazir vermək imkanınız yox sizin. Kanalımıza Ucar rayon sakini Samir Abbaslı müraciət edərək bildirir ki, o 44 günlük vətən müharibəsində iştirak edib və yaralanıb. O deyir ki, ürəyində narahatlıq yarandığı üçün rayon xəstəxanasına getsə də, Ucar rayon mərkəzi xəstəxanası onu Bakıya göndərə biləcəyini deyib. Vətəndaş isə getmək üçün heç bir maddi durumunun olmadığını bildirir. Qazimiz aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video sujetdə. Şimdi Qarabağ döyüşlərində döyüşləri yaralanmışam, can qoymuşam. Kimi əskərimi xüsusi dəstədə qulluq eləmişəm. Maxıya kimi döyüşlərdə iştirak eləmişəm. Döyüşlərdə kimi yaralanmışam. Gəlmişəm bu zəvrün mərkəzi xəstəxanaya dönənlərim. Mənə deyir bəlkə ürəyimə problemim var. Deyirlər ürəyimə problemim var. Deyirəm malcə yazın da mənə. Deyirlər ki, malcə yaza bilmərik. Deyirəm nəyə yazmış? Deyir göndərəm Bakıya. Hə, göndərişi verir. Yaxşı, mən göndərişi nəyinə gedim Bakıya mən? Mənim bir imkanım yoxdur. Maddi durumum yoxdur. Ailəm yerim, iki evladım var. Anam atam, onlar anam atam hamısı mənim üstümdədir. Onlara baxa bilmirəm. Nağar müəllim yaxşı mən. Neyliyim mən? Belə şey olar da. Bu nə qədər videolar çəkdim, heç birinə bir cavab vermədim. Heç nə eləmədim. Elə zəng edib ki, kömək olacaq. Heç nə, heç nə, heç nə gəlmədi. Mənə kömək barədə heç nə olmadı da. Nağar müəllim, özümü öldürməliyəm. Gedim onu özümü öldürüm mən. Özüm asırım. Yaxşı, o ballarımı nə edeyim daha? Sabah aparıb, o iki uşağı aparıb, qoyacağım prezident aparatın qabağına, deyəm, həyək alıyım, baxın indi. Ya, kim baxacaq bura? Bir qızım laldır, danışmır. Mazisini eləyə bilmirəm. Hə, o oğlum da bir məktəbə gedir, 5 yaşlı gedir. Bəs onun evdə imkanım yoxdur mən onları baxmayı. Anama tamam, siz yaşlıdır, bu xəstədir, baxa bilmirəm, nağar mı edeyim mən? Yerim özüm asmı öldürüm, bundan sonra rahat olaraq sorulur. Ya bu şəhidlərə, bura hamısı can qoyulur, o torpaq yolunda. Nə olur, mənə qiymət qoydur, mənə yaralanmışım da 2 dəfə. Axı deyirlər, ürəyində problem var, paroq var ürəyində. Ürəyində problem var, aparmayaydın. İndi aparmışsan laf yaxşı. Getdim, vuruşmuşam da, vuruşmuşum. Yaralanmışam ayağımdan, ondan sonra yanımdan, sonra başımdan güclü travmalar almışam. Da belə olmaz axı da. Nə var mı deyim mən? Neyim var mən? Uzaq xəstəxana seçməyiniz, vecin almayız. Ve deyirlər ki, get ora, gəl, kağız verir, get ora, kağız verir, get ora. Hə, ora kağız verir, mən nəyinə gedim mən? Mən bu rayona gəlmişəm, mən ballarımın canı, mən heç qayıtmaya öyə pulum yoxdur mən. Bir mal pulum olsa, mən nəyinə gedim mən kəndim? Kasıb balasıyam. Kasıb gəlib öyündən tutub aparırsınız, müharibiyə gedir, kasıb gedir canla başdan şəhid olur, vuruşur, qazı olur. Bu boy dövlət, hökumət, Azərbaycan hamısı bu boydan var dövlətə. Mənim ki, mazə eləmək imkanınız yoxdur sizin. Mənim mühəmmət bir dövlət mənə belə hörmət var. Mən də balamı verəcəm ki, get, onu da olsa elə mənə gülmə salsınlar. Verməyəcəm axı, mənim də bir oğlum var, onu da verməyəcəm axı. Da bir olmadaq da. Ucar rayonunun deputatı olar, icrası olar. Nə oldu elə, heç biri mənə gəlib qapımı açmış, görüm nə yiyirsən, nə içirsən, ölmüsən, qalmışsan, heç bir şey mənə qapıma gəlməyib. Yağla xanımdan biri heç bir şey mənə qapıma gəlməyib, heç qapımı yerin tanımlar mənə harbiyyəm heç mən. Mən sizdən heç nə istəmirəm. Ay dövlət, ay hökumət, mən sizdən heç nə, mənim prosto malzemeliyim, ürəyim sağalsın, heç nə istəmirəm, mənim ürəyimi qazmıyım, heç nə istəmirəm, bilən ürəyimi sağalım mənə. Gelin mən kubim atayım kariyerdə. Betonumu töküm, fəhləçiliyim eləyəcəm. Mən iki dənə balamı saxlayacağım. Anam atamı saxlayacağım. Mən başqa sizin pulunuz lazımdır. Heç nə lazımdır mən. Onun için mən bile, mən bile yarı yolda bıraxan yağın ki, elə yağın o bizlər elə hamısını edirəm. Mən kim edirəm, sizlə yağın ki. Başqa sizin əlinizə nə gəlirsin?